Buta Airways'in Bakı İstanbul reisini həyata keçirən hava gəmisinin kapitanı Təyinat Havalimanında yağan güclü qar səbəbindən Ankara'da inməyə qərar verib. Təyyarə Bakı vaxtı ilə saat 20:50-də Esenboğa Beynəlxalq Havalimanında iniş edib və hava şəraiti yol verdiyi də İstanbul'a uçuş həyata keçiriləcək. Qeyd edək ki, İstanbulda güclü qar səbəbindən uçuşların bir çoxunda gecikmə yaranıb, 238 reysin ləğv edildiyi bildirilib. Meteorologiya xidməti İstanbul üçün güclü tufan və qar xəbərdarlığı edib. Küləklə birlikdə təsirini artıracaq qar yağışı 4 gün davam edəcək.